Reklam fasiləsi bitdi, futbol saatı davam edir. İlk hissədə Qarabağ, Qəbələ və Kəpəz Neftçi maçlarından danışdıq, epizodları təqdim etdik. Növbə gəlib çatdı digər oyuna. Digər oyunda outsiderlərin oyunu olsa da gərgin keçdi, 6 qol vuruldu. Sumqayıt öz meydanında Rəvanla 3-3 hesablı bərabərə qaldı. Maraş şans yaratmışdı. Təqanovun irəliyə ötürməsi Amil Yunanov istiqamətinə, amma Rəvan futbolçuları topu dəhlikəsində orada uzaqlaşdırmaya çalışırlar. Amil Yunanov! Hesabat Yunanov! Yenə də Amil Yunanov və bu əlbəttə ki, hədiyyə idi. Rəvan futbolçuların hədiyyəsi idi, amma bu hədiyyədən də lazımın təyərlənməyə bacarır. Xəttində liderə çevrilir. Burada Ramazan Abbasov küçəsindən topu oyuna daxil edir. Başlı qapıya zərbə və Şerif Suma öz günahını yuya bildi. Şerif Suma oyunun 27-ci dəqiqəsində əla qalxdı topa. Abala Ramazanov yenidən Çertəqanov və bir toxunuşla topu Amil Yunanov ötürdü. Yunanovun zərbəsi! Yunanov, bəli! Möhtəşəm qol! Və biz bir daha vurulan qolların təkrarını izləyirik. Bu Amil Yunanovun çox gözəl qolu idi. Şerif Suma sol canından qapı qarşısı ötürmə verdi. Başlar Ruslan Dağzadənin zərbəsi və Bərabərləşir. İndi isə Rəvan komandası artıq topu oyuna daxil edir. Qapı qarşısı ötürmə, amma Emir Mehdiyev ikinci sarı vərəqə və qırmızı vərəqə ilə Sumqayıt meydanı vaxtından əvvəl tərk edir. 1 metrli cərimə zərbəsidir Sumqayıtın qapısına. Ramazan Abbasovun zərbəsi və top götürülməz bir nöqtəyə. Daha bir şans yaradır Sumqayıt üçün. Birbaşa qapıya yenidən Makhnovski. Kəskin etirazlar necə vərəqəsiz nəticələndi. Və oyun başa çatır. Beləliklə Sumqayıt Rəvan maçı qollu eşəcəklə 3-3 hesabı ilə başa çatır. Bəli, çox gərgin maç alındı və biz Sumqayıt rəsmisindən soruşacağıq. Çünki Rəvan tərəfi, xüsusən də baş məhsi açıq-aşkar bu oyunda hakimlərin haqsızlığına məruz qaldığını bildirdi. Hakimin həddindən çox vaxt artırdığını bildirdi və onun bir növ onların qələbəsinin əlindən alındığını bildirdi. Sizin fikirləriniz, sizin açıqlamalarınız ümumiyyətlə oyunla bağlı Sumqayıt rəsmisinin fikri. Mən oyunla bağlı danışacağım. Sadəcə olaraq oyun bitdikdən sonra Bəhmən Həsənov mənlə üzbə-üz gəlib və mənə irad bildirir ki, futbol saatında məndən yox, bəs hakimlikdən danışın. Bəhmən Həsənov, mən bugün sizdən də danışacağım, hakimlikdən də danışacağım, oyundan da danışacağım. Gələk oyuna. Oyun çox maraqlı keçdi. Bol qollu oldu, maraqlı oldu. Həm oyun baxımından hər şey var idi. Çünki hamı axırıncı oyun idi. Nə gücü var idi meydançada qoyub çıxmaq istəyirlər. Həm qələbə qazanmaq istəyirlər. Əfsuslar olsun ki, heç-heçə qutardı oyun. Hakimliyə qalınca isə hakim mənə görə normal şəkildə hakimliyə elədi. Nə var idi, onu da elədi. Çünki penal var idi, penal verdi. Qırmızı vərəqə var idi, qırmızı vərəqə verdi. Və oyunda nə lazım isə hər şey oldu. Üçüncü də Bəhmən Həsənova demək istəyirəm ki, Bəhmən müəllim, hakimlərə irad bildirmək üçün siz gərək 90 üstəgəl 3-də əvəz etməyəydiniz. O sizin günahınızdır. Çünki hər bir əvəz etmədə haradasa bir 30 saniyə yaxın artırılır və meydançada dayananda istər-istəməz artırma dəqiqələri uzadılır. Pro kateqoriyalı məşqçimizdir və indiyənəcən C kateqoriyasında keçildiyi dərslərdən anlaya bilməyib ki, məşqçinin davranışı necə olur və heç bir başqa komandanın rəhbərliyinə, oyuncularına irad bildirmək hər bir məşqçiyə məncə yaraşmaz. Necə ki, pro kateqoriyalı məşqçimizdir. Əfsuslar olsun ki, bugün Adil Şükürov da pro kateqoriyalı məşqçidir və o pro kateqoriyanı alandan sonra onun davranışında, danışığında, özünə aparmasında dəyişiklik olub. Onun qədrini bilir, amma Bəhmən Həsənov hələ anlaya bilmir ki, pro kateqoriyası nə deməkdir. Çünki pro kateqoriyasının Mourinho'da da var, Sir Alex Ferguson'dan da var, Guardiola'da da var və bunlar ən azından önəmli faktordur. Süleyman Sultanov, üzr istəyirəm. Tahir bəy, sizə söz verəcəm. Mən Rızaevin fikirlərini bilmək istəyirəm. Sənin yanaşman necədir? Yəni, Sumqayıt istər hakimliyi, istər oyunla bağlı. Artırılan dəqiqələr haqlı idimi? Yəni, bu qədər oynadılması baş hakim tərəfindən və bu oyunun nəticəsi səncə bərabərli idimi?
haqqı. Oyunun haqqı, mənə görə hardasa bərabər deyildi. Yəni Sumqayıt düzdür, hardasa biraz Sumqayıt daha, yəni qələbə daha şanslı olsa da Rəvanın da əzmkarlığını qeyd etmək lazımdır. Yəni Rəvan da 2 dəfə qol buraxdı və 2 dəfə də dərhal hesab bərabərləşdirə bilər. Rəvan da çox çalışdı. Artırmaya gəlincə fikir verin. Qol vuruldu 94-45-46-da. Qoldan əvvəl isə qol nəyindən sonra vuruldu? Sənə standart vəziyyətdə küncdən zərbəsindən sonra. Künc zərbəsi də təyin edildi hardasa 94-10-15-də səhv eləmirəmsə. Yəni əslində orada küncdən zərbə təyin olunmasaydı oyun 94-10-15-də qutaracaq idi. Cəhan bəy, burada buyur, üzr istəyirəm və onu da etiraf edək ki, yəni Rəvanın futbolçuları vaxtı həddini artıq çox uzatdılar. Yəni ayaqlarını tuturdular, biri qolunu tuturdu və yerə çox uzandılar. Yəni mənə görə Orxan Məmmədov bu oyunu normal, yəni yaxşı idarə elədi. Buyurun Tahir Məmmədov. Deməli biz burada ekran qarşısında istənilən halda emosiyalara varmamalıyıq və çox sevindirici bir məqamdır. Zeyn Sultanov bildirdi ki, Bəhmən Həsənovun futbol saatında nəyin müzakirə olunması bu deməkdir ki, mən elə ilin sonunda təşəkkürümü bildirirəm. Futbol saatı baxılır və bütün futbol ictimaiyyəti diqqətlə izləyir və bu görüntülərə görə də özümə borc bilirəm. Sənan bəy yeni yaradılmış CBC kanalına da öz təşəkkürümüzü bildirək ki, çempionatın bu 18 oyunu ilk turlarda biraz problemlər oldu texniki səbəblərə görə, amma böyük ölçüdə yüksək keyfiyyətlə bu oyunları tamaşaçılara təqdim etdilər və biz də o görüntülərdən istifadə edə bilirik. Tayyip Bey, çox özür istəyirəm. Bir dənə sual verim ondan sonra. Bu mənə çox maraqlanır. Yəni, bəyək bu dəyişikliyi üzərində 93-cü dəqiqədə edilən dəyişikliyə görə hakim fərqli olaraq, yəni oyun ərzində edilən dəyişiklikdən fərqli olaraq artırmalıdırmı? Yoxsa özündən asılı bir şeydir? Gəlin belə danışaq. Çünki mən beynəlxalq dərəcəli hakimən peşkar bir insanam və emosiyalara varmamalıyam. Qayda nəyi tələb edir? Birinci növbədə məsələyə keçməmişdən öncə onu vurğulayam, tamaşaçılarımız da bilsin və çoxları da bilirlər. Bu, oyunun vaxtına bir mənalı şəkildə nəzarəti baş hakim edir. Nə inspektorun, nə monitorda, ekranda görünən o saniyələrin, nə baş məşqçilərin, Zeyn Sultanov dediyi kimi, nə Samir Abbasovun, nə Bəhman Həsənovun, ümumiyyətlə, nə hakim inspektorun, heç kimin ona qarışmağa ixtiyarı yoxdur. Bu bir. Yəni, mən bu peşkar kimi bunu qeyd eləməliyəm. İndi gələrəm nəyə? Hakim oyunun vaxtına 3 dəqiqə əlavə edib. Hakimlikdə yazılmamış qanun var. 17 qaydaya əlavə olunan hakimin ağlı. Hakim oyunu elə idarə etməlidir. Çünki orada nə Bəhman Həsənov emosiyaya varsan, nə Samir Abbasov, bundan öncəki oyunlarda da Cəmil bəy Samir Abbasov da emosiyalara varıb, digər klubların futbolçuları ilə bağlı obyektivlik baxımından bunu da bildirməliyik. Təran Əhmədov da fikirlərini bildirib. Tamam. O baxımdan biz nə Bəhmən Həsənovun, nə Samir Abbasovun, nə digər məşqçilərin haqqını da yeməməliyik. Olanı biz deyirik burada ki, doğru deyil. Bu məsələni, bu qarşılığı yaradan baş hakimin həmin o 18-ci qayda, yəni beyin qaydasının normal şəkildə tətbiq etməməsinin nəticəsi olub, əlbəttə ki, o 3 dəqiqəyə hansısa bir futbolçu zədə ala bilər, o 3 dəqiqə yox, 5 dəqiqə oyun diyana bilər. Hakim o deməlidir ki, oyunu davam etdirməməlidir, etdirməlidir. Amma 3 dəqiqə ərzində olan məqamlara dəqiqə yarım və yaxud da 2 dəqiqə yarım uzadılması da hakim belə məsləhət görübsə, indi gələrəm yenə qaydanın ikinci bəndinə, bunu mən Bəhmən Həsənova məsləhət bilirəm. Vaxta əlavə olunması bu artıq hansısa hakim səhvi deyil. Qaydalar çərçivəsində, hörmətli Bəhmən müəllim, gəlin bunu sübut eləyin və sübut olunarsa bu nə deməkdir? Bu hansısa bir hakim səhvi yox. Oyun vaxtına müdaxilə etmək oyunun yenidən keçirilməsi deməkdir. Və bunu da emosiyalarla yox, qaydalara söykənəm. Buyurun, gəlin baş hakim əlavə edib. AFFA-da, PFL-də müvafiq komitələr var. Gəlin, sübuta yetirin ki, Orxan Həsənov, Orxan Məmmədov oyunun vaxtına lazım olmayan
dəqiqələr əlavə edib. Mən də sadəcə bir təcrübəli hakim kimi razılaşmıram. Demirəm ki, Orxan Məmmədov doğrusunu etməyib qaydalar çərçivəsində. Sadəcə psixoloji baxımdan onun yanaşması doğru deyil. Bu mübahisələr olmaması üçün 3 dəqiqə artılıbsa maksimum 30 saniyə, 40 saniyə, 1 dəqiqəyə yaxın qeyd etdiyiniz kimi Sənan bəy epizodlar ola bilərsə əlavə edirsən, bu oyunu bitirirsən. Belə olanda da həmin gol rəvanın qapısına vurulmayıb, biz psixoloji baxımdan deyirəm, həmin gol başa hakimlər briqadasının qapısına vurulur. Bundan öncə bizim oyunumuz var idi Kəpəzlə. Kəpəzlə 95-ci dəqiqədə qapımıza 11 metrlik verdilər və burada bir qəbahət olmadı. Hakim belə düşündü, belə verdi, vaxt keçmişdi. Biz nəsə demədik, nəsə danışmadık. Bu futbolda olur da, indi hər dəfə hakimin üstünə yox, sadəcə olaraq mən demək istəyirəm ki, Bəhman Həsənov orada deyir ki, da deyin Sumqayıta gəlməyə. O demək deyil ki, Bəhman Həsənov bu günləri Topaz Premier Liqasında oynayırsınızsa sizin borcunuzdur gəlmək. Nə vaxt siz gəlib məhlə komandasında baş məşqçi işləyərsiniz və onda deyərsiniz ki, məhlədə mən bu məhlə ilə oynamaq istəmirəm. Nə qədər ki biz bu gün məcburuq ki hər bir oyunlara gəlmək elə də siz. Və Rəvan futbol klubunun rəhbərliyinə də təşəkkür edin ki bu günləri Rəvan futbol klubu var və siz orada baş məşqçisiniz. Rəvan olmasaydı siz orada baş məşqçi işləməyəcəksiniz. Və bunu deyirəm sizə bu qədər. Bu oyunda təbii ki, yəni hisslərə qapılmaq olur, xüsusən oyundan sonra. Amma yenə deyirəm, yəni bu Tayyib bəy də çox gözəl vurğuladı. Əgər o səviyyədə əminsizsə və yaxud da müdaxilə varsa, amma yenə deyirəm, həmin hakimə bağlıdır. Yəni onların da etirazı bundan ibarət idi ki, o qədər artırılmamalı idi. Burada təcrübə də rol oynayır. Ən azından Rəvan da baş məşqçi istər olsun, yəni Bəhmən müəllim. Yəni onun qazandığı, xüsusən gələndən sonra qazandığı xalları biz bir kənara ata bilmərik. Komandanın çox çətin durumdan gətirib indiki vəziyyətə Xəzərlənkəranla eyni xal toplayıb. Yəni onu o tərəfdən yəni haqqını yeyə bilmərik. Amma eyni zamanda burada digər məsələlər də var ki, yəni o epizodu aydın başa düşmək lazımdır. Ümumiyyətlə, baş hakimdən də bunun haqqını sizdən soruşdum. Mən siz dediniz ki, hakimə bağlı bir şeydir. 2 dəqiqə. Bir mənalı. Yəni burada artıq 30 saniyədən yox, 2 dəqiqədən. Haradasa oyun 3 dəqiqə əlavə olmuşdu. 94-ün, 95-ci dəqiqənin yarısında. Amma qeyd etdiyim kimi, bunu sübuta yetirməyin yolları var. Sübuta yetirin və oyun da avtomatik olaraq təzədən yenidən keçirilməlidir. Əgər sübuta yetirilərsə. Digər oyunlarda da epizodlarımız var. Inter Xəzərlənkəran Azal Zirə oyunları var. Təəssüf ki, onlar haqqında yəni danışa bilmədik, amma hər oyunda bir epizod var ki, bu barədə fikirlərimizin, yəni qonaqlarımın fikrini bilmək istərdim. Həmin epizodlara keçid alacağıq. Bəli, bu Azal Zirə oyununda yaşanan epizoddur. Hal-hazırda təqdim olunur sizlərə. Penalti təyin olunur və bu qolla da Azal Zirəni məğlub edir. İndi təkrarda göstəriləcək. Rəhim Həsənov hətta sarı vərəqə də göstərir. Bunun ardından bir daha göstəriləcək. Penalti var edilmiş sizin fikirləriniz. Olar birinci fikrini bildirir, yoxsa? Şəxsən mənə görə burada penalti var idi. Var idi. Mənə, çünki İzahdır. Mən topa oyunu görmürəm, çünki top gedəndən sonra ayağa yaxın vurur. Topa toxunuş yoxdur. Topa yəni, toxunuş. Mən belə görürəm. Burada indi aydın görürəm. Mən belə görürəm. Mən elə gəlir. Buyurun, Rızayev, sənin fikrin. Buradan... Sanki birinci topa, Azan futbolçu topa toxunur, sonra Zirə müdafiəçisi onu arxadan deyir. Tayyib bəy, biz Xəzərlənkəranın penalti epizodu, yadınızda səhv etmirəmsə, 2 tur öncə müzakirə elədik. Elnur Cəfərovun epizodunda və Camalovun sürüşmə fəndini etmə tərzinə siz yəni fikir bildirmişdiniz ki, doğru deyil. Eyniləşdirmək olarmı həmin epizodla? Çünki yəni sürüşmə fəndini nəzərə alsaq, yəni eyni vəziyyətdə yəni doğru edilməməsindən bəlkə hakim alınır. Ümumiyyətlə 18-ci tur hakimlik baxımından ən zəif turlardan biridir və monitor qarşısında deyilik bu epizodda təəssüf ki, amma mənim fikrimcə burada tam şəkildə oyunu buraxa bilərdi və bir qədər əvvəl 95-ci dəqiqədə vurulan qollardan danışdıq. Deyəsən, hakimlərimiz bu ölkədə krizis, ümumiyyətlə dünyada krizis dönəmində yenə Xəzər Universiteti
şapo oyunlarını gətirmək istəyirlər. Yəni bu tipli 11 metrəlilər çox yüngül qərarlarda olmamalıdır. Tamam, o futbolçular üçün təmas var. Futbolçular üçün deyirlər, o həmişə dövrənin son oyununda çemadan əhval-ruhiyyəsində olurlar. Yəni hakimlərimiz də çemadan əhval-ruhiyyəsində olurlar. Ya hara çemadan, onlar səfərə yetmir. Hakimlər o əhval-ruhiyyədə olsa çempionat Allah eləməsin problemlərlə üzləşələ bilər və bir daha vurguladığım kimi bizim gənc hakimlərimiz 90-cı illərin indi ölkəmizdə əmnamanlıqdır, qayda qanunluq var və 90-ın əvvəllərində həmin hakimlər bölgələrimizdə o qaranlıq tunelləri görməyiblər. Qonaq komandalarla bir yerdə. Bu gün onlar üçün hər bir şərait yaradılıb və istəkləri nədir? Fikir verin, Kəpəz Neftçi oyununda futbolçular özləri sakitliyi yaratdılar orada. Və bu oyundan danışdıqsa, Azalın iki qələbəsini mən qeyd etmək istəyərdim. O çətin durumda Təran Əhmədov baş məşqçi kimi çox belə deyim, çempionatın iki fasiləsini yaxşı major notda bitirdi. Belə də davam eləsinlər və iki qələbə onların aktivinə yazılmalıdır. İnter Xəzər-Lənkəran oyununda doğa doğrusu diqqətimizi çəkdi bu epizod. Yəni, mübahisə, böyük mübahisə doğrudur da deyə bilmərik. Həmin epizodda nələr yaşanırdı, Cəmil Tomuz təqdim eləyək. Geriyə ötürmə zamanı da, açıq aydın ötürmə zamanı maraqlıdır ki, hakimlərin demək olar hamısının diqqətindən yayınır və qapıcı Orxan Sadıqlı topu əlinə götürür. Burada yəni, geriyə ötürmə qeydə alınmır. Rızaevdən başlayaq. Tamam, yəni, valla... Sənə burada deyəksi bir sözüm yoxdur. Yəni, kör-kör gör-gör də, yəni qapçıya ötürmədir. Burada niyə görə bunu oyunu davam elətdirdi, mənə yəni həqiqətən çox qaranlıq qaldı. Bəlkə Ceyhun bəy, bizim xəbərimiz yoxdur. UEFA-nın hakimlər konvensiyasında yeni qayda dəyişikliklər baş verib. Ona görə xahiş edirəm biraz fikirləri bildirəndə, biraz o sualla bildirək ki, bəlkə qaydalarda dəyişikliklər baş verib. Bizim xəbərimiz yoxdur. Bayaq mən dediyim fikir, mən öz fikrimdə haqlıymışam. Həqiqətən də deyəsən, hakimlər çamadan əhval ruhiyyəsində olublar. Çünki olan fikirləri oyunda. Gəlin belə danışaq da. Mən hər zaman bu verilişlərdə çalışmışam. Tənqidləri də tövsiyə xarakterli edək və amma 18 tur oynanıldı, fasilə dönəmidir. Mən üzümü tuturam, bugün hakimlər komitəsindəki durum bəllidir, hərə öz hayındadır və o baxımdan da hakimlər başlı-başına buraxılıb. Bu səhv deyil. Buna səhv demirlər. Buna başqa şey deyirlər və HAIFO vəsaitlərdən ki, Polşa, Antalya, Slovenya təlimləş toplanışlarına xərclənilir ki, bu tipli epizodları ümumiyyətlə müzakirə biz edirik. O ki, qaldı Inter Xəzər-Lənkəran ümumi oyunla bağlı. Sənan bəy, bu oyunlarda hakimliyi yox, hər iki klubda hakimiyyətsizliyi müzakirə etmək lazımdır. Hər iki klubun durumu göz önündədir və istəyimiz də budur ki, qış fasiləsindən hər iki klubun problemləri düzəlsin. Bu, Azərbaycan futboluna lazım olan məqamlardır. Həm Inter, həm Xəzər-Lənkəran əvvəlki iddialarını yenə də ortalığa qoya bilsinlər. Verişimizin vaxtı artıq yekunlaşır. Hər birinizə minnətdarlığımı bildirəm. Gəldiniz, dəyərli vaxtınızdan ayırdınız. Bizi isə bu qədər. Bugünlük, bu həftəlik bu qədər. Sağ olun, salamat qalın, çalışın, futbolsuz qalmayın.